Azərbaycan və Ermənistan sülh sazişi imzalamağa yaxındır. Bu fikirlər nüfuzlu Zagarian nəşrində Azərbaycanla bağlı dərəc olunan məqalədə yer aldı. Məqalənin müəllifi Patrik Vintur Azərbaycan prezidenti İlham Əliyevin və Ermənistan baş naziri Nikol Paşinyanın bu günlərdə Sankt-Peterburqda görüşdiklərini xatırladıb. Qeyd edilib ki, çox illik münaqişəyə son qoymaq üçün tərəflərin sülh sazişini imzalaması yaxındır. Müəllif Azərbaycanın antiterror tədbirləri nəticəsində Qarabağ bölgəsi üzərində nəzarət tam bərpa etdiyini də bildirib. Vurğulanıb ki, iki ölkə münasibətləri normallaşdırmaq və sərhədləri qarşılıqlı tanımaqlə sülh sazişinin imzalanması barədə danışıqları sürətləndirib. O da vurğulanıb ki, bu yaxınlarda hər iki tərəf xoşməram nümayiş etdirərək saxlanılan şəxsləri dəyişdirib. Eyni zamanda tərəflər vasitəçi olmadan birgə bəyanatla çıxış ediblər. Müəllif eyni zamanda Naxçıvan məsələsinə də toxunub, Ermənistan ərazisindən keçməklə Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirən gəldik kommunikasiyaların açılmasına razılıq əldə edildiyini diqqətə çatdırıb